şikayet ərzəmi yazdım və şikayet ərzəmi göndərdim. Amma şöbədən şikayet ərzəmi götürməyə gəlmədilər. Müstəntiq dedi ki, mən gəlmirəm. Sən əlil qızsan, sən mənim əyağıma gəl. Kanalımıza müraciət edən Ağdam rayon sakini Gülmirə Çərkəzli bildirir ki, birinci qrup əlildir. Əlavə edir ki, maddi durumları çətin olduğundan Ağdam rayon icra başçısı Vaqif Həsənova ona torpaq sahəsi verməsi üçün müraciət edib və icra başçısı xəstəxanaya yaxın yerdən torpaq sahəsi verib. Vətəndaş da oranı məftilləyib, lakin onun söktüklərinə görə bir müddət sonra bünövrə tökdürərək darvaza qoymaq qərarına gəlib. Əlavə edir ki, Əhməd Rüstəmov adlı şəxs ustaların çalışmasına mane olub. Yaşayış səviyyəmiz aşağı həddə olduğu üçün mən Ağdam rayon icra başçısı Vaqif Həsənova müraciət etdim ki, mənə xəstəxana ətrafından torpaq sahəsi versin. Sağ olsun ki, mənim xahişimi nəzərə alıb, köməkçisi Orxana göstəriş verdi ki, sabah bələdiyyə sədri Mehdi ilə gedib o uşağa torpaq sahəsini ölçüb verərsiz. Onlar da ölçüb verərsiz. Eyvazlı yolundan olsun, yola yaxın olsun, parka çıxışı olsun. Onlar da sağ olsun gəlib torpaq sahəsini ölçüb mənə verdilər. Və mənə dedilər ki, gətir buranı məftillər, birincisin ki, sənindir. Mən də onların sözünə qulaq asaraq gətirib oranı məftillətdim. Səhərsi gün gəldim ki, torpaq sahəsinə baxmağa, gördüm ki, mənim məftillərimi söküb atıblar. Orada da bir şəxs var idi, öz maşını ilə dayanmışdı. Mən dedim ki, bu məftili nədən söküb atmışsınız? Mən buranı məftilətmişəm, buranı cənab başçı mənə verib. Mənə dedi ki, 3 bahanə gətirdi. Bir dedi ki, elə bildik ki, bura əxlaqsız qadınları gətirirlər, ona görə söktük attıq. Bir dedi ki, maşınımın təkərinə dolaşırdı, söktüm attım. Bir dedi ki, ot daşıyırdıq, ota ilişdi deyə söktüm attım. Mən də gətirdim, bünövrə tökdürdüm. Səhərsi gün bünövrə tökdürdüm ki, orada darvaza ucaltdıram. Bilinsin ki, bura artıq bizə məxsusdur. Başçı mənə verib. Gətirib bünövrəni tökdürəndə də Əhməd Rüstəmov adında bir şəxs gəlib deyib ki, burada heç bir tikinti gedə bilməz. Bu torpaq sahəsində tikilməyə icazə vermirəm. Biz də dedik ki, nə haqla icazə vermirsəm, bu torpaq sahəsini başçı mənə verib. Mən də birinci qrup əliləm. Başçının göstərişinə əsasən, mən buraları tikdirirəm. Mənə dedi ki, sizə bu torpaq sahəsini heç kim verə bilməz. Hökumət kimdir ki, sizə torpaq sahəsini versin? Hökuməti dağıdaram. Vətəndaş Əhməd Rüstəmovun ərazidə qanunsuz subartizan quyusu qazdırdığına görə ona qarşı çıxdığını qeyd edib. Bir növdən tökdürən zaman ustaları hədələdi Əhməd Rüstəmov. Dedi ki, burada tikintiyə icazə vermirəm. Buradan da heç bir bələdiyyə sizə torpaq sahəsi verə bilməz. Nədən? Çünki o torpaq sahəsini özünə mənimsəyib, o torpaq sahəsində qanunsuz subartizyan quyusu qazdırıb, bir də kanalizasiya quyusu qazdırıb. Mənə də deyir ki, sən buradakı suyu mənimsəyəcəksən. Mən də ona dedim ki, mən suyu nə edirəm ki, mənimsəyib? Su imam ehsanıdır. Sudan hər kəs istifadə etməlidir. Dedi ki, xeyr, sənin orada tikilməyinə mən icazə verməyəcəm. Şikayətçi tikinti üçün əraziyə daş tökdürdüyünü, lakin daşların uğurlandığını da bildirib. Əlavə edir ki, o bu məsələdə bir neçə şəxsdən şübhələnir. Mən də gətirdim, ora daş tökdürdüm ki, bu daşı buradan tikilsin. Amma təəssüf ki, gəlib daşı da oğurlayıblar. Mən daşı tökdürdüyüm günün axşamı gəlib daşı da oğurlayıblar. Mən də bunlardan 3 nəfərdən şübhələnirəm, daşı oğurlayanlardan. Bir, başçının birinci muavini Allahverən Əliyevdən. Nədən? Çünki mən Allahverən Əliyevə zəng etdib dedim ki, Mehdi Rüstəmov adında bir şəxs mənə deyir ki, burada bünövrə tökdürüb tikilə bilməzsən. Allahverən Əliyev də mənə dedi ki, o torpaq sahəsini sənə hökumət verə bilməz.
O torpaq sahəsindən gözünü yox. Sənə İmamqulu bəylidən nə vaxtsa torpaq sahəsi veriləcək. İkinci, Əhməd Rüstəmovdan şübhələnirəm. Çünki Əhməd Rüstəmov mən bünövrəni tökdürəndə də ustaları hədələtmişdi. Məftili çəkdirəndə də ustaları hədələtmişdi ki, burada tikinti gedə bilməz. O torpaq sahəsinin özünə mənimsədiyi üçün mənim orada tikilməyimə icazə vermədi. Vətəndaş məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə müraciət etdiyini qeyd edib. Mən də gətirdim, daş tökdürdüm. Sonra gəlib daşı oğurluyublar. Həmən gün axşam daşı yoxa çıxardıblar. Mən zəng etdim, 102-yə müraciət də etdim ki, bəs mən daş tökdürmüşdüm, gəlib mənim daşımı oğurluyublar. Bunların hamısında mən öz 50-lik pensiyamla etdirirdim. Həvəs edə-edə oranı tikdirirdim ki, həm quzanın neçə olacaq, həm də həkimə yaxın olacaq. Rayondan gəlib getmək mənim üçün çox çətin olur. 102 də Ağdam rayon şöbəsinə göndərdi. Ağdam rayon şöbəsi də mənim işimə baxmır. Nədən baxmır? Çünki Allahverən Əliyevin oğlu şöbədə işləyir. Ona görə mənim işimə baxmırlar. İşi örtbasdır edib bağlamaq istəyirlər. Mən də dedim ki, müstəntiqə müraciət etdim ki, gəlib mənim şikayət ərzəmi götürərsən. Müstəntiq mənə dedi ki, sən ərzə verməlisən. Mən ərzə verməkdən imtina etdim. Çünki mən şikayət edirəm ki, mənim daşımı nədən oğurluyublar? Nədən bir əlil qıza sataşırlar? Mən də götürüb başqa yerlərə də müraciət etdim ki, şöbə işə baxmır. Allahverən Əliyevin oğlu şöbədə işlədiyinə görə məndən də ərzə alıb, onlara da mən yazdırdım ərzə kimi yazıb, üstün örtbasdır etmək istəyirlər. Üstün bağlamaq istəyirlər. Mən də ərzə vermədim. Şikayət ərzəmi yazdım və şikayət ərzəmi göndərdim. Amma şöbədən şikayət ərzəmi götürməyə gəlmədilər. Müstəntiq dedi ki, mən gəlmirəm. Sən əlil qızsan, sən mənim əyağıma gəl. Müstəntiq gəlmədi götürməyə. Mən də dedim ki, niyə gəlmirsən? Bu işi sənə tapşırıblar. 102 sizə deyib ki, şöbə gedin, bu əlil qızdan izahatı götürün. Şikayət ərzəsi verəcək, şikayət ərzəsini götürün. Onlar da gəlib götürmədilər. Mən də dünən quzanlıya getmişdim torpaq sahəsinə baxmaq üçün. Baxdım ki, daş yenə gəlməyib. Daşı necə də götürüblərsə, yeri elə-elə də qalıb. Öz atamın ucbatına stres keçirib əl arabasına düşmüşəm. 14 yaşından əl arabasındayım. 9 ildir. İndi hal-hazırda 23 yaşına keçdim. Onların gəlib orada hədə qorxu gəlməkləri, məni hədələməkləri doğru deyil. Şöbədən də anamı çağırmışdılar ki, izahat versin. Anam da şöbəyə gedəndə anamı orada şöbənin işçisi Vüqar adda bir şəxs, soyadım bilmirəm. Vüqar adda bir şəxs anamı hədələyib ki, sən əgər orada gəlib nəsə tikdirsən, səni duracaq, içəri salacaq. Mənim də anamdan başqa heç kimim yoxdur. Özüm də əl arabasında olduğum üçün, yanımda da yara var. Gedə bilmədiyim üçün, havalarda isti olduğu üçün etibarnamə vermişəm. Anam mənim əvəzimdən gedib, işləri həll edir. Bunlar da anama deyir ki, səni tutacaq, içəri salacaq. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlardan yardım istəyir. Amma orada da mənə tikilməyə icazə vermirlər. Sizdən xahişim budur ki, Əhməd Rüstəmovdu, Allahverən Əliyevdi və Mehdi Məmmədovdu. Mehdi Məmmədov da deyib ki, sən burada tikilə bilməzsən. Allahverən Əliyev Mehdiyə deyib ki, o torpaq sahəsi Mehdi sənə niyə verib? Bunların haqqında tədbir görmənizi sizdən artıq dərəcədə xahiş edirəm.